O ki əskəridən gəldi oğlum. Həmişə o qaçırdı ki, mən naxı gedim, mən vayindi də qalım. Yani mən indi nənəyəm də, deyirdim, olmaz da belə. Deyirdi, yox nənə, biz igid balalar olmalıyıq, biz torpaqlarımızı azad eləməliyik. Hər zaman vətən torpaqlarını azad görmək istəyən, mənfur düşməndən qisas almaq arzusunda olan və bu amal uğrunda şəhidlik zirvəsinə yüksələn Qubanın Amsarqışlaq kənd sakini Ömər Mustafayev belə deyərdi. 22 yaşlı gənc hərbi xidmətini ön cəbhədə keçib. Daha sonra müddətdən artıq hərbi qulluqçu kimi orduda qalmaq istəsə də valideynləri razı olmayıb. Buna baxmayaraq Ömərin hərbiyə olan sevgisi bitməyib və o bir gün arzusunun gerçəkləşəcəyinə inamla yaşayıb. Tovuz hadisələrindən sonra artıq dözə bilməyən Ömər Mustafayev könüllü olaraq adını ordu sıralarına yazdırıb. Hərbiyə bağlı uşaq idi. Əskərlikdə həmlə qrupunda oldu. Əskərlikdən sonra da deməli, istəyirdi müddətdən artıq xidmət eləsin. Mən razı olmadım, icazə vermədim ki, yəni hərbi xidməti qurtarmısan, evin böyük uşaqsan, mənə kömək ol burada. Və 2 il yarım da keçmişdi əskərdən gəldi. Toz hadisələrindən sonra könüllü yazdırdı adam. Və ayın 21-də təlimlərə başladılar. Və sentyabrın 27-sində Böyük Vətən Müharibəsi başlayanda birinci gündən döyüşlərdə oldu. 27 sentyabrda Vətən Müharibəsinin başlaması Ömər Mustafayev üçün müqəddəs hesab etdiyi arzularının gerçəkləşməsi günü idi. İllərdir bu anı gözləyən Ömər cəsur əskər kimi döyüşə atılaraq həm torpaqlarımızın azad edilməsində fəal iştirak edib, həm də düşməndən qisasını alaraq arzularını gerçəkləşdirib. Gənc qəhrəman Cəbrayıl, Füzuli və Hadrut qəsəbəsinin azad olunmasında böyük hüzayət göstərib. Xocavənd istiqamətində gedən döyüşdə isə qəhrəmanca şəhid olub. Təkdir, yəni heç kim bacarmadığı bir şeydir ki, tək ikimiz dayanırdıq, deyir. O onu doldururdu, mən atırdım 2 silahla. Doldurub düşmənə 160-dan çox güllə atıb və xeyli sayda düşmənin canlılığı vəsini məhv ediblər. Ondan çox şey danışdı. Ömər kimi yəni, mərd olar, retki gəlir, deyir. Tək yəni onunla mən döyüşdə, komandirin dediyinə görə, mən döyüşdə onunla tək yəni 2 əllə razı qaldım deyir. O əməlləriylə vallahi o şəhidlik zirvəsinə qalxdı deyir. Allah bütün şəhidlərə rəhmətləsin. Vətən torpaqlarının azadlığı uğrunda canını fəda edən Ömərlə indi tək ailəsi və yaxınları deyil, onu tanıyan hər kəs qürur duyur. Qeyd edək ki, 22 yaşında tarix yazan qəhrəman döyüşlərdə göstərdiyi şücaətinə görə Prezident İlham Əliyevin sərəncamı ilə ölümündən sonra Vətən uğrunda medalı ilə təltif edilib.